Cüvəməzadə Fərman İsmayıl oğlu, Səhimdar. Demək, keçən dəfə bura oldu, burada Aydın adında bir dənə mühafizəsi var. O dedi ki, bayramdan sonra sizə bir adam deyəcəklər, o adam da sizi yola verəcək. O adamın adını dedilər, deməyə, telefonunu da verdilər, o adama zəng edirik. Deyir ki, bəs sizin telefonunuzu veriblər, siz bizi yola salmalısınız. Yəz yola salmışsınız, deyir mənim telefonumu veriblər, mənim pul da versinlər ki, mən sizi yola salım. Pulum yoxdur, mən hardan alım pulu verim sizə? Bir dəqiq, yəni, burada olanlar, hamısı 60-dan yuxarı yaşlı olanlardır. Bəli, 60-dan yuxarı, bəli. 68, 70, 75, 76, 78 yaşları olanlar adamlardır. Ona görə hamı... Saçınıza da hörmət eləmir. Yox, elə şey yoxdur. Bax, səhərdən gəlmişəm buraya. Sakitsə bunlar barda durdu. Girdim içəri, dedi ki, zəng elib, telefonla danışmıram. Dedi ki, nə çəkilik, nə də bayraq qaldırmayın. Düşürəm, gəlirəm sizə. Bir saat, iki saati gözləyir, gəlib zad eləmir. Axır məcbur oldular, bayrağı çatdılar, çəkilir, çəkilir. Yəni, belə bu formaldadırlar. Cəmatı, ay savaq, ay bürsün, ay belə eləməyin, ay elə eləməyin. Nəyə görə ki, gəl da bir yaxşı adamsan, çıx ortalığa deyilən ki, sözüm budur. Vəssalam, belədir. Ya eləmirəm, ya eləyirəm. Adamın ki, nə qədər bu yaşlı adamları, asiyə ilə gəzən adamları nə qədər get gələ salarlar. Olmaz axı bunları. Gərək... İraq şehirlərdən əksəriyyəti rəhmətə gedib. Bəli, ürək xəstəsiyəm. İbrahimova Turiyyəm. Mən özüm ürək xəstəsiyəm. Mənə düşən pulumu vermirlər ki, gedim özümü müalicə eləyim. 25 ildə ayaq döyürək. Hamı burada xəstə yaşlı adamlardır. Söz verirlər, amma əməl eləmirlər. Bu Torudur, bu Azərdir, o birisi bilmirəm kimdir. Yalandan bizə söz verirlər, get gəl. Bu ay düzələcək, gələn ay düzələcək. Biz nə qədər ayaq döyək? Şu yorulmuşuq, halımız da yoxdur. 2 aydır mən yataqda yatıb, indi durub gəlmişəm bura. Nəyə görə? Pul yoxdur. Pulumuz yoxdur, öz canımıza baxaq. Vaxt elə canımızı qoymuşuq kombinatda. Mənim bildiyimə görə, burada olanlar yaşlıdan... Hamımız yaşlı insanlar eləyək. Bəli, bəli. O pulu istəyirlər xəstələri müalicə edək. Bəs necə elə biri mən özüm? Özümüzə müalicə edək. Hüseynov Füzuli Qədiroğlu. Səhimdar. Burada indi belə bir oyun gedir, özdən dəfələrlə gəlib görürsünüz. Deyilənə görə bu pul ayrılıb. Ayının 20 min oyunu var bir armudun başında. İndi bunlar qalıblar ki, bu pulu Azər mi versin, bu birisi mi versin, bu cəmatı Allahsın, ayrılan pulun. Müəyyən məbləğini, yəni çox məbləğini mənimsəmək üçün bu cəmatı get-gələ salır. Öz aralarında dava gedir ki, pulu mən verim, o deyir mən verim. Sadəcə burada ayrılan pulun böyük misini mənimsəmək üçün bu cəmatı get-gələ salırlar. Və bunu yuxarıda oturan hiss eləmirmi, görmürmü ki, mən ayırdığım pulu niyə vermiş sahib alam? Sizcə get-gələ çalırlar, yoxsa sizi bezdirib bu pullarda nə çəkmək istəyir? Həm bezdirirlər, sən elə bir vəziyyət gətirib çatdırıblar ki, kimlərsə, taqiyyəti dözmür, gedir nəyəsə razılaşır, onlar da elə bilir ki, bu millətin hamısı ona razılaşacaq. Mən elə gəlir ki, bura cəm olanların heç bir onlar dediyinə qani olmayacaq, heç onların çağırıcılasa da gedilməyəcək, lazım gəlsə axıra qədər də mübarizəmizi də aparacaq və inşallah da qalib gələcək. Bunlar bir simadan qorxurlar, bir-birə millətin ahı-naləsindən qorxmurlar. Evdə oturan qarğıyır, uşaq qarğıyır, arvad qarğıyır, ata qarğıyır, ana qarğıyır, nəsil icabət qarğıyır. Bu boyda millətin ahı-naləsindən qorxmurlar. Bunlar bir adamın simasından mı qorxurlar? Holdingin sahibi kimdir? 3 nəfər. Bunlar tez-tez dəyişirlər. Buyurun. Mən qoysam da mənə.